Salam hörmətli kanal izləyicilərimiz. Yeni Bakı yaşayış kompleksində ümumi sahəsi 43 kvadrat metr olan 2 otağa düzəlmiş kupçalı yeni bir mənzilimiz satışa çıxmışdır. Mənzilin daxili də sizləri tanış edəcəm. Bura mənzilin giriş hissəsidir. Solda sanitar qovşağı yerləşir. Kifayət qədər genişdir. Bura mənzilin yataq otağı. Bura mənzilin mətbəxidir. Eyvanı da var. Burası mənzilin zalıdır. İpoteka yararlıdır. Qeyd etdiyim kimi kupça əldədir.